Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Tərtərdə mülki şəxs minaya düşüb. APA-nın verdiyi xəbərə görə hadisə rayonun Borsunlu kəndi ərazisində qeydə alınıb. Kənd sakini 1976-cı il təvəllüdlü Verdiyev Niyaməddin Hikmət oğlu malqara otararkən minaya düşüb. Nəticədə ağır yaralanan Niyaməddin Verdiyev xəstəxanaya yerləşdirilib. Allah şəfa versin. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.